Azərbaycan Prezidenti tərəfindən təməli qoyulan Füzuli Beynəlxalq Hava Limanının tikintisinə yerli şirkətlərlə yanaşı İtaliya və Türkiyə şirkətləri də cəlb olunub. Aeroportun uçuş enməz olağının tikintisinin sentyabra dək, hava limanı inşasının isə ilin sonuna dək yekunlaşdırılması nəzərdə tutulur. 250 hektar ərazisi olan yeni aeroportun uçuş enməz olağının uzunluğu 3 kilometr, eni 60 metrdir. Ərazidə həmçinin 8 dayanacaqlı peron da yaradılıb. Peron sahəsi 60.000 kvadrat metr olan hava limanında müxtəlif növ təyyarələrin dayanacağı olacaq. Yönəldici yolun sahəsi 6500 kvadrat metr, aeroporta giriş yolu 5000 kvadrat metr təşkil edəcək. Aerovağzalın önündə isə 120 avtomobil üçün dayanacağın qurulması nəzərdə tutulur. Bu aeroport həm xaricdən gətirilən yüklərin qəbul edilməsinə, həm də Azərbaycan və qonşu ölkələrin vətəndaşlarının Şuşaya getməsinə imkan yaradacaq. Adı çəkilən hava limanının tikilməsi eyni zamanda ölkənin bu bölgəsi ilə rahat və operativ əlaqənin saxlanılması, turizm imkanlarının artırılması üçün də əlavə imkanlar vəd edir. Füzuli havalimanı iqtisadi baxımdan da əhəmiyyətlidir. İlk növbədə ona görə ki, sözügedən aeroport işğaldan azad edilən ərazilərdə sürətli bərpa işlərinin aparılması üçün daşınmaların həyata keçirilməsində əvəzsiz rol oynayacaq. Türk və İtalyan şirkətləri tərəfindən yapılır yol olması son dərəcə önəmli, bizim açımızdan önəmli. Ve ilk deneme uçuşlarının da Eylül ilk haftasında yapılacak olması da kıymetli. Sayın Cumhurbaşkanı'nın, Cenab-ı Prezident'in çok yakından takip ettiğini biliyoruz havaalanını. Ve inşallah ilk inen uçakta Türk uçağı olmasını da arzu ediyoruz. Karabağ'da imar ve inkişaf hızlı bir şekilde devam ediyor. Zafer yolunu gördük. Bir kısmı alt asfaltlanıyor. Yeni yollar açılıyor. Çok hızlı ilerliyor. İnşallah önümüzdeki yıl Karabağ'da yerleşimler, efendim ticaret, endüstriyel ve tarımsal faaliyetleri de görmüş olacağız. Füzuli Beynəlxalq Havalimanı bölgenin sənaye ve kent təsərrüfatı sektorunun inkişafına da müsbət təsir göstərəcək. Çünkü bu ərazilərimizdə müasir istehsal sahələrinin qurulması üçün xaricdən avadanlıqların gətirilməsi ve istehsal olunacaq malların uzaq xarici bazarlara ixracının təşkili məsələləri gündəmə gələcək. Aeroportun məhz bu ərazidə olmazsa beynəlxalq daşımaları rahatlaşdıracaq. Başqa sözlə desək, tikilməkdə olan Füzuli aeroportu digər infrastruktur layihələri kimi işğaldan azad olunan torpaqlarımızın yenidən qurulması, bərpası və tanıdılmasında xüsusi əhəmiyyətə malikdir.